Salam əziz şagirdlər. Bu gün biz Unit 1, Lesson 2, yəni ikinci dərsimizi keçirik Unit 1-dən. İlk mətnimizi oxuyacağıq. Burada bizə şərtində deyir ki, listen and find the missing words, yəni dinləyin və çatışmayan sözləri tapın. Mövzumuzun adı At my uncles, yəni əmim gildə və yaxud dayım gildə deməkdir. Gəlin baxaq. Uh, I have an uncle. Mənim bir dayım var. He has got a house uh, in the village. Onun kənddə uh, bir evi var. His house is very beautiful. Onun evi çox gözəldir. It is very good to be there on a hot summer day. Yəni isti yay günündə orada olmaq çox yaxşıdır. There are many fruit trees and flowers around the house. Yəni orada çoxlu meyvə ağacları və ə, evin ətrafında, yəni orada evin ətrafında çoxlu meyvə ağacları və gülləri var. You can see many hens and ə, ə, uşaqlar bura nə qoyacağıq? And dogs in the yard. Həyətdə çoxlu toyuqlar və ördəklər var. Sonra there was a horse, two big two cows and three sheep there. Orada həmçinin at, 2 inək və 3 qoyun var. You can also see a dog in the yard. Sən həmçinin həyəttə bir it də görə bilərsən. It is big. Yəni o böyükdür. Ə və tapşırıq 2-yə baxırıq. Practice the dialogue with your partner. Şagurlar, bunu artıq öz sinif yoldaşınızla işləyirsiniz. How have you got a house in the village? Sənin kənddə e, bir evin var? Yes, I have. Bəli var. Are there many trees around your house? Evinin ətrafında çoxlu ağaclar var? Yes, there are. Shall I give you the question are there is given, the answer there are is yəni, given. Have you got a dog in the yard? Heyətdə sənin itin var? Yes, I have. How many dogs are there? Orada nə qədər it var? There are two dogs. Orada 2 it var və bura da uşaqlar baxırıq şəkllə. Şəkil burada təsvirdir. Ə, yəni burada ə, demək şəkli təsvir edirik. Məsələn, there are mountains uh, in this picture and uh, there are three sheep and a cow uh, in the village, ə, yəni kətta in the yard daha doğrusu, yəni həyətdə 3 qoyun və 1 inək var. Ə, sonra there is a horse and a goat uh, in the yard to yani həyətdə həmçinin bir at və bir keçi var there are three ducklings and a duck mm, in the lake göldə 3 ördək balası və 3 bir ördək var there are three children in the lake swimming in the lake yani mm, göldə üzən 3 uşaq var Ədə uşaqlar növbəti demək dərsimizə keçirik. Burda çalışma 3də bizə deyir ki, choose is there yoxsa are there. Yəni bunu özümüz seçəcəyik. Nümunə verilib burda bizə və biz birinci cümlədən başlayaq. Is there five dogs in the yard yoxsa are there five dogs in the yard? Hansı olacaq uşaqlar? Əlbəttə ki, burada five dogs değildiyinə görə biz arı seçəcək. Are there five dogs in the yard? İkincidə is yaxud da are there three sheep in the yard? Hayətdə üç qoyun var. Say burada çox olduğuna görə uşaqlar qoyun sözü, yəni sheep sözü təkdə də sheepdir, cəmdə də sheepdir. Yəni cəmlənərkən heç bir dəyişiklik olmur. Ona görə burda sadəcə say baxımından three çoxluq bildirdiyinə görə biz burda are-dan istifadə eləyəcək. Are there three sheep in the yard və üçüncüdə is yaxud da, are there 10 hens in the yard? Hayətdə 10 toyuq varmı? Burada toyuqların sayı çox olduğuna görə indi zamanda cəm olduğuna görə, yəni biz are-dan istifadə eləyəcək. Are there 10 hens in the yard? və is yaxud da are there one horse in the yard həyəttə bir at varmı təbii ki burada one sayı yəni bir olduğuna görə biz is there dan istifadə eləyəcək is there one horse in the yard və 5-ci də is yaxud da are there a cat in the yard həyəttə bir pişik var həyəttə yəni ə, pişik burada tək olduğuna görə Ə, biz is-dən istifadə eləyəcəyik. Həmçinin burada qeyməyin article-ı da var, bir mənasında pişik sözünün qarşısında. Ona görə təbii ki is-dən istifadə eləyəcək. Is there a cat in the yard? Və 6-cıda is yaxud da are there a cow in the yard? Heyətdə bir inək var. I a cow, yəni inək sözü də burada təkdə olduğuna görə biz is-lə verəcək. Sonra 7 də is yaxud da are there six ducks in the yard? Hayətdə yəni 6 ördək var. Biz burada ördəklər çox olduğuna görə təbii ki, are-dan istifadə eləyəcək, are seçəcək. Are there three ducks in the yard? Hayətdə 3 ördək var. Və 8-ci də is yaxud da are there green trees in the yard? Heyətdə yaşıl ağaclar var. Yaşıl ağaclar dediyimizə görə biz are there-dan istifadə eləyəcəyik uşaqlar. Və qrammatikaya ke keçərək burda what is yaxud da ə, are, yəni is burada təkdədir. Deyirik ki, məsəl what is there in the yard? Heyətdə nə var? Biz burada is-dən istifadə eləyiriksə, demək ümumiyyətcə nə var, nələr var demirik ə ona görə tək olduğuna görə təbii ki biz burada izdən istifadə edirik. Amma desəm ki, məsələn şəkllə baxıram, deyirəm ki, how many hands are there in the yard? Yəni həyatda nə qədər toyuq var? How many uşaqlar ə, sayılan isimlərlə işlənir. Yəni how many-dən sonra mütləq sayıla bilən isim gəlməlidir və ondan sonra da cəm isim gəlməlidir mütləq çünki ə, neçə dənə nə qədər mənasını verir. How many hands are there in the yard? Həyatda nə qədər toyuq var? Deməli uşaqlar hen cəm təkdə hen ehn cəmdə three hens, təkdə a dog, cəmdə four dogs. Amma məsəl desək ki, bir qoyun eşşiyi bu cəmdə də olacaqdır two sheep. Yəni sheep sözündə heç bir dəyişiklik yoxdur. Dəyişən yeganə onun qarısındakı rəqəmin, yəni sayın çoxluğudur. Və şAllah burada baxırıq 4-cü tapşırığıımıza. Exercise number 4 deyir ki, "Write a short paragraph about your village, house using the there is there are." Zəriris dərdən istifadə edərək öz kəndin və ya da evin haqqında qısa bir paraqraf yaz. Uh, yəni biz burada uşaqlar şəkllərə baxırıq, sadəcə təsvir deyirik. Məsələn, there is an apple tree uh, in the yard and there are a lot of apples on the tree. Sonra deyə bilərik ki, there are two children uh, uh, in the yard, there is a man in the yard, there is a cow and a dog uh, in the yard. Sonra there is a hand four chickens and a cock in the yard həmçinin belə də deyə bilərik there is a big uh, house yoxdur buna we some house də deyə bilərik in the yard there is a cat and a butterfly in the yard there are a lot of flowers in the yard too yəni hə şəkil həyatda həmçinin çoxlu güllər də var bu cümlələri bu şəkildə, yəni dəftərlərinizdə qeyd edə bilərsiniz uşaqlar.